Ankarada Türkiyə Respublikasının Energetika və Təbii Sərvətlər Nazirliyi ilə Azərbaycan Respublikasının Energetika Naziri ilə arasında Naftçıvan Müxtar Respublikasına Türkiyə Respublikasından təbii qazın tədarükünə dair anlaşma memorandum imzalanıb. Sənəd Azərbaycanın Energetika Naziri Pərviz Şahbazov və Türkiyənin Enerji və Təbii Sərvətlər Naziri Fateh Dönməz tərəfindən imzalanıb. Hər iki nazir Azərbaycan və Türkiyə arasında dostluq və qardaşlıq münasibətlərinin dinamikasından, həmçinin energetika sahəsində əməkdaşlığın böyük nəticələrindən imzalanan sənədin tarixi əhəmiyyətindən danışdılar. Düşünürəm ki, bu iki ölkə arasında yeni bir layihədir və biz tezliklə bu gün imzaladıqdan sonra bu demək ə e, layihənin birbaşa iştirakçıları olan Azərbaycan tərəfindən dövlət neft şirkəti, Türkiyə tərəfindən Botaş şirkəti bir araya gəlib bu layihəni tezliklə həyata keçirəcəklər. Mən bir daha Azərbaycan nümayəndə heyəti adından hər kəsə və xüsusilə Fatih Beyə öz təşəkkürümü bildirmək istəyirəm. Qızdır üzərindən bölgəyə ulaştırılacaq olan gazla Karabağ işgalinin ortaya çıkardığı yaralardan birisi daha sarılmış olacak. Böylece Nahçıvan'a Karabağ'ın işgali öncesindeki kadar güvenli bir doğalgaz arzı sağlanacak. Türkiye Nahçıvan hattı Doğu Anadolu doğalgaz ana iletim hattı üzerinden çıkış alan Iğdır doğalgaz boru hattının devamına inşa edilecek. Hattın Iğdır'dan başlayarak Nahçıvan Sedereke kadar olan Türkiye bölümü yaklaşık 85 kilometre uzunluğa sahip olacak. Yıllık 500 milyon metreküp taşıma kapasitesine sahip olacak bu boru hattı günlük 1,5 milyon metreküp doğalgaz taşıma kapasitesine sahip olacak. Boru hattımızla birlikte Nahçıvan'ın bugünkü doğalgaz ihtiyacının tamamını karşılayabileceğiz. Proje kapsamında Iğdır dil ucuna bir de ölçüm istasyonu kurulacak 20 bin metrekarelik geniş bir alana inşa edilecek bu istasyon hattın akış dengesini sağlayacak böylece doğalgaz nahçımanı en güvenli şekilde ulaşmış olacak. Qeyd edək ki, təbii qazın Türkiyənin Ağdır vilayətindən Naxtəvan müxtar respublikasına nəqli üçün yeni boru kəməri inşa ediləcək. Layihəni SOCAR və Türkiyənin BOTA şirkəti həyata keçirəcək. Kəmərin uzunluğu 85 kilometr, illik nəqlətmə gücü isə 500 milyon kubmetr təşkil edəcək. Türkiyə-Naxtəvan kəmərinə qaz tanaftan ötürüləcək. Xatırladaq ki, hazırda Naxtəvan müxtar respublikasının qazla təminatı İranla svop əməliyyatları əsasında həyata keçirilir.